Demək, salam dostlar. Qarabağımızın qapısı Cəbrail. Baxın gözəlliyə. Ruhunuz dincəlsin. Həqiqətən super. Bu günlərə şükürlər olsun ki. Bu günlərə şükürlər olsun ki, gəldik buraları ziyarət elədik. Kim gələ bilməyib Allah təala qismət eləsin. Bülbüllər oxuyur, quşlar oxuyur. Baxın. Bu da suyumuzun mənbəyi, maşallah, dayanmadan gecə gündüz buz kimi, buz kimi heç belə stəkan axıra qədər içmək mümkün deyirlər. Bir stəkan içdim, inanın ki, dişlərim qamaşdı. Bu nədir, bu nədir ki? Allah, Allah hamıya nəsib eləsin, gəlsin bu gözəlliyi görsün, Allah təala şəhidlərimizə rəhmət eləsin. Gözəlliyə bax. Xan çınar. Maşallah olsun. Bir dənə də xan çınar burada. Bu çınarın yeni 5-6 nəfər əl-ələ tutsa yenə çatmaz. Baxın. Heç qıraqdan baxsan ağlın ucundan da keçməz ki, o dərədə belə bir şey var da. Bir daha Allah şəhidlərimizə rəhmət eləsin. Qarabağ Azərbaycandır.